Kanalı Rossiya uğudemedeki her hansı bir uşaqları, tələbələri onların proyektlərinə baxır, onların proyektlərini həyata keçirir, onların ödənişlərini keçirir, ali savadlarını almaq üçün və o insanların artıq böyüyüb bir biznesmen olduqlarına çox böyük yardım edir. Bu da doğrudan da onun necə ürəyə malik olduğunu təsdiqləyir. Və Faberlic haqqında qeyd etmək istəyirəm ki, Faberlic'in 34-dən artıq hər hansı elmi tədqiqat mərkəzləri var. Elmi tədqiqat mərkəzlərində bax, bütün istifadə etdiyiniz məhsulları, əgər siz fikir vermişsinizsə, bildiyiniz kimi hər 3 ildən bir bizim məhsullarımız dəyişir, hər 3 ildən bir. Bu o deməkdir ki, biz zamana uyğun, zamanla ayarlaşıb irəli gedirik və bizim məhsullarımız hal-hazırda, nəinki bizim know-how var da, özəlliyimiz, biz oksigenli kosmetika təqdim edirik. Oksigen hər bir şeydə bizim patentimiz olaraq, hər bir məhsullarımızda təqdim olunub. Buna baxmayaraq, biz zamanla irəli gedib innovativ məhsullarda həyata gətiririk. Və əgər siz fikir vermişsinizsə, hamımızın sevimli məhsulları var da, hərəmiz bir məhsuldan istifadə edirsiniz, kremlərdən istifadə edirsiniz və biz deyirik ki, çox mükəmməl bir effekt olur, çünki ona görə də bu qədər gözəl insanlar yığışıb bura. Buna baxmayaraq, şirkət dayanmır, artıq əlavələr edir, inovasiyalar edir. Onlar nəinki qırışların açılması üçün, nəinki qırışların vaxtından əvvəl yaranmasının qarşısını alması üçün, hətta bərpa edici effektlə və cavanlaşdırıcı effektlə artıq vardır. Və bilirsiniz ki, bizim bir neçə belə bir məhsullarımız olacaq, bu haqda biz danışacaq hələ bu günləri. Bizim maraqlı məhsullarımız var, amma hər halda bilmək lazımdır ki, bizim çox böyük fabrikimiz var. Mən keçən il fabrikda bizim nümayəndələr gedənlər yoxdur, amma məncə burada zalda vardır. Fabrikda kim olub bizim Faberlic fabrikında? Həqiqətən də gözümüzün qarşısında yaranan məhsullardır ki, tam təmiz, tam ekoloji nöqtəyi nəzərdən hər bir sertifikatlarla sertifikatlaşdırılmış və hər ölkədə təqdim olunan, hər bir ölkənin qanunlarına uyğun olan məhsullar istehsal olunur və bizim ən böyük fərqimizdən də biridir, bilirsiniz ki, bizim halal sertifikatımız vardır və tam əminliklə hər bir kəs ondan istifadə edə bilər məhsullarımızdan. Yəni, bu da bizə, xüsusən də bizim ölkəmizə çox böyük bir üstünlük verir. Niyə bizə etibar edirlər? Sizcə, niyə bizə etibar edirlər? Faberlicə niyə etibar edirlər? Necə? Network yolu ilə, yəni şəbəkə ilə çatdırırlar, reklam edirlər, etibar ona görə edirlər. Hansı olan? Keyfiyyətdən. Öz laboratoriyası var, öz fabrikası və öz tubik fabrikası bu yaxınlar. Bəli, tuba, bilirsiniz də, biz çox düzgün müsavqə edildik ki, bizim Да, с точки зрения, да, это совершенно безвредно, с точки зрения экологии мы перешел к природу. Чок самомина дюзгюн гайдетти ки, біз нәйінки кремляри, кремлярин истесалы ілі мәшгу. Хатта бір нече, чок аз бір мегдарда, уятка тюрум сезіне гөрсек, ширкеттерден біле ки екологи тәміз олюптей нәзерден тубалар, бізім тубикларымыз, оксиологи кремлярымыз үшін де, бізім өз фабрикамызда истесал олу. Bu da doğrudan da vacibdir. Hər tərəfdən sertifikatlaşdırılır, Azərbaycana da sertifikatlaşdırılır. Azərbaycan qanunlarına uyğun olaraq bu da ən vacib məsələlərdən biridir. Bizim məhsullar heç bir heyvanların üzərində, heç bir tədqiqatlar, heç bir keçirilmir. Bu da vacibdir, bildiyiniz kimi. Çünki biz doğrudan da hər bir şeyi düşünərək həyata keçiririk və ən birincisi, bütün burada deyənlər təsdiqləri, çox yüksək bir keyfiyyətli məhsul təqdim edirik. Valla, mən çox az işləyirəm Faberlicdə, mən fikrimcə azdır, çünki mən cəmi 3 ildir çalışıram Faberlicdə, 3 ildən biraz çox. Adımı təqdim eləmədim, məncə mənə tanıyan vardı, amma düzdür, mən bunu təqdim eləməyi yanıma düşdüm. Gördüm sizi, coşku aldı mənim, sevindim, bu qədər insanları həyəcanlandım. Mənim adım Gülnarə Hüseynovadır, mən Faberlic Azərbaycan şirkətinin satış şöbəsinin rəisiyəm. Amma sizi tanımadım.
tanıyırlar. 3 il defa birlikte çalışıran en büyük üstünlüklerinde çok üstünlükler var. Ben bu hafta biz bugün çok danışacağım. Sadece olarak özüm için en büyük üstünlüklerinden birini ki bak bu 3 il işlediğinde bir defa da görmedim ki kimse hansısı bir mersumdan şikayet etti. Çünkü özümle istifade edirəm. Yakınlarıma da o siz dediğiniz gibi tövsiyə görürəm. Tam əminliklə 100% arxayın ki bu heç bir şəkildə heç bir narazıçılıq yaratmayacaq. Bu da hər bir şirkət üçün ən vacib olan məqamlardan biridir. Və biz doğru yerdəyik. Bəli, biz doğru yerdə, doğru zamandayıq. Doğru yolda. Və mən istəyirəm qeyd edim ki, şirkət dayanmır. Şirkət dünyanın ən məşhur parfümerləri ilə ən məşhur parfümerləri ilə əməkdaşlıq edir. Qeyd etmək istəyirəm ki, bu elə belə deyil. Çünki bildiyiniz kimi bizim bütün dekorativ kosmetikalarımız, yəni karandaş, qələm, tuş və s. bunlar hamısı İtaliyada istehsal olunur. Götürdüyünüz bizim ev üçün, bax siz ən çox sədaladığınız ev üçün olan əşyalarımız bizim onlar hamısı Almanya'da istehsal olunur və ətirlərimiz hamısı Fransa'da istehsal olunur. Ona görə ekskluziv olaraq biz dünya şöhrətli parfümerlərlə çalışırıq. Ondan əlavə Rusiyanın tanınmış ulduzları ilə bizim bir neçə bir kolaborasiyalarımız, artıq dəbdə olan bir sözü istifadə edirəm, kolaborasiyalarımız olub, yəni əməkdaşlığımız. Və mənim ən böyük arzularımdan biridir ki, bizim kataloqumuzda, düzdür, bu iki tərəflidir, bir neçə adam deyilər ki, valla biz istəmirik, onda deyəcəklər ki, Azərbaycanda istehsal olunur bu məhsul, amma mənim ən böyük arzularımdan biridir ki, bizim də tanınmış ulduzlarımız kataloqumuzda təqdim olunsunlar. Çünki bir Azərbaycan vətəndaşı olaraq, Azərbaycanı sevərək və bizim fabrika aidiyyatımız olaraq onu xüsusi istəyirəm. Və inşallah o da olar. Və bizim bildiyiniz kimi hər hansı bir sahədə mükafatlar olur. Yaxşıların ən yaxşıları. Bugün də bizim təltiflərimiz olacaq. Amma bildiyiniz kimi kimi aləmində Oscar adlı mükafatın təqdim etmə mərasimi olur. Bax, bizim parfümeriya arasında, parfümeriya sahəsində Oscar Fifi adlanan belə bir mükafat var. Və bilmirəm, siz göndərəcəksiniz, görəcəksiniz, görürsünüz bu slaytda. Məncə, görüntü o qədər yaxşı deyil, amma sonra yaxından da demək olacaq, bu haftaya danışacaq. Bizim əksər ətirlərimiz, məhsullarımız, bax, dünyanın ən öz sahələrində ən ali mükafatlarına layiq olurlar. Bizim bir neçə məhsullarımızda, ətirlərimizdə bəlkə bu Fifi mükafatını alırlar və ümumiyyətlə, başqa bütün dünyada tanınmış və bu şirkətin keyfiyyətli məhsulunu təsdiqləyən mükafatların alıcısıyıq. Bu da çox sevindirici haldır, məncə burada biz alqışlar istəyərdik. Birbaşa satışlar haqqında çox dayanmayacaq, deməyəcəm. Niyə birbaşa satışlar doğrudan da çox sərfəlidir? Niyə biz bu haqda danışırıq? Biz bu haqda ona görə danışırıq ki, bildiyiniz kimi hər hansı bir məhsul dövlətə, ölkəyə gələndə artıq bütün nəqliyyat xərcləri, ondan əlavə nəqliyyat xərclərindən əgər hər hansı bir mağaza var, mağazanın arendası, hamısı bu məbləğin üstünə, bu məhsulun qiymətinə gəlib çıxır. Və birbaşa satışlar haqqında danışanda qeyd etmək istəyirəm ki, bax bizim də özəliyimiz budur ki, istehsalçıdan, istehsalatdan birbaşa müştərilərimizə, yəni bizim məsləhətçilərimizə, onlar da sonra müştərilərimizə çatırlar. Bu da indi hal-hazırda bütün dünyada bizə o qədər bu sahədə inkişaf etməmişik. Amma mənim üçün o doğrudan da qürur edici bir faktdır ki, biz birbaşa şəbəkə marketində ilə məşğuluq. Çünki bütün dünyada artıq hər bir xidmət, hər bir satış əksər hallarda 80% məsələ birbaşa satışlarla həyata keçir. Ona görə biz də bu məsələdə də innovativik, qabaqcılıq biriciyik. Fabrik haqqında qeyd etmək istəyirəm ki, hər kataloq bizim yeni məhsullarımızdır ki,
keyfiyyətli. Mən də dediyim kimi çox dayanmaq istəmirəm. Vaxtımızı da aldım, görəm uşaqlar da narahatdır. Bizim sizə deyiləcək bu günləri çox söhbətimiz var. Ona görə uzatmayın deyə ki, sizi də narahat etməyim. Bildiyiniz kimi ən əsası Faberlic'in məhsulları gözəllik gətirir. Ən əsası gözəllik gətirəndir. Bu bizim orada həm ətirlərimiz, həm dekorativ kosmetikamız, həm dəriyə qulluq, belə heç mən söz tapmıram ki, bax öz hisslərimi sizə əks etdirim. Çünki o qədər gözəl bir dəriyə qulluq vasitələrimiz var, bu haqda biz bugünləri danışacağıq. Bu təbii ki, parfümeriyadır, dediyimiz kimi ən sevimli və bizim əsas mənə elə gəlir ki, bax bu oksigenli spreyimiz, balzamımız, valla indi özünə gətirmişəm. Oturanı onu bıracaq. Çünki onsuz artıq öz həyatımı da heç təsəvvür etmirəm. Bizim ev üçün olan gözəl bir məhsullarımız var. Bu haqda sizə biraz ətraflı, çox qısa, amma əsas məqamlarını çatdıracaq. Ondan əlavə bizim, bilmirəm niyə bu slaydı niyə saxladım. Əslində bilirsiniz ki, Azərbaycana sağlamlıqla bağlı vardır dediyiniz. Çox çətinlidir gəlir. Hal-hazırda dövlətdə, respublikamızda biraz dəyişiklik vardı və hal-hazırda bu məsələni biraz asanlaşdırırlar. Və heç bir söz vermirəm, bax, sonra deməyəsiz, tapmaq üzrə. Söz vermirəm, bura bilmirin, deyim əmşə mənə. Amma hal-hazırda, yəni belə bir məlumat olmuşdu, düz bizim gəlməmişdən öncə, bir gün öncə. Yəni, ola bilsin ki, bunları biz tezliklə gətirəcəyik, çünki biraz asanlaşdırmalardır. Və mən istəyirəm bugün bizim mənimlə gələn bizim dəyərli direktorlar qrupumuz var. Mən onları hamısını ayrı-ayrıda təqdim edəcəm. Amma öncə həmin insanların da sizə deyiləcək sözləri var. Hamısı deyəcək. Hər şey deyəcək. Amma öz sevimli məhsulları haqqında sizlərlə görüşdünlər, danışdılar ümumiyyətlə. Niyə məhz Faberlic?